Real televiziyası en son məlumatlarla Moskvadan xəbər verir. Rusiya prezident seçkilərini hazırlaşır. 2024-cü ilin 17 martında biz birlikdə güclüyük, Rusiya üçün səs veririk. Lozingi ilə ölkədə prezident seçki keçiriləcək. Fevralın 8-də Rusiya Mərkəz Seçki Komissiyası prezidentliyə namizədlərin yekun siyasında 4 namizədin adını açıqlamışdı. Onlar Nova Lüdya partiyasından Vladislav Davankov, hazır ki prezident Vladimir Putin, Liberal Demokrat partiyasından Leonid Slutski və Komünist partiyasından Nikolay Xaritonovdur. Qaydalara əsasən, əgər bu namizədlərdən biri seçicilərin səsinin yarısından çoxunu yığa bilməsə, onda 21 gündən sonra ən çox səs toplamış iki namizəd arasında seçkilərin ikinci turu keçiriləcək. Rusiyada prezident seçkilərində namizəd olmaq istəyən şəxs yaşı 35-dən çox Rusiya vətəndaşı olmalıdır. Həmin şəxs 25 ildən az olmayaraq Rusiyada yaşamalı və məhkumluğu da olmamalıdır. Bildirim ki, Rusiyada namizədlərin təbliğat kampaniyası fevralın 17-sindən start götürüb. Qeydiyyatdan keçmiş 4 namizəd üçün 5 telekanal, 3 radio və 13 çap mediasında pulsuz efir vaxtı və nəşrlərdə yer ayrılıb. Qeyd edim ki, Rusiyada kimin prezident olacağı barədə sosial sorğu da keçirilir. Sorğun nəticəsinə görə hazırki prezident Vladimir Putin öndə yer alıb. İkinci yerdə isə Rusiyanın Liberal Demokrat Partiyasından namizəd Leonid Slutskidir. Rusiya Federasiyasında prezident seçkiləri daha tez fevralın 25-dən başlayacaq. Belə ki, ucqar və gediş-gəlişi çətin olan qəsəbələrdə erkən səs verməyə start veriləcək. Seçki bülletinlərinin ilk səsi isə artıq çap edilib. Bu il ilk dəfə olaraq Rusiya Federasiyasının 28 rayonunda prezident seçkilərində onlayn rejimdə səs vermək mümkün olacaq. Mərkəz Seçki Komissiyasının məlumatına görə elektron səs vermədə iştirak etmək üçün artıq 2 milyon yarıma yaxın müraciət daxil olub. Səs vermək isə Rusiyada 3 gün davam edəcək. Martın 15-i, 16-sı və 17-sində 18 yaşdan yuxarı 107 milyon 917 min Rusiya vətəndaşı gələcək prezidentlərini seçəcək. Nəzərinizi çatdırım ki, Rusiya Federasiyasında prezident 6 il müddətinə seçilir. Rusiyada keçiriləcək prezident seçkilərindən bu qədər. Real televiziyasının Rusiya bürosundan İqbal İlqaroğlu.